Bəli, əziz həmsaçılarımız, biz xoşbəxt xalqıq, biz sevincliyik, qürurlyuq ki, Artıq bayram günlərimiz, özəl günlərimizi daha ə, qürurlu, daha alnı açıq, daha ə, dünya iqtisaimətinə dik baxaraq qeyd eləyirik. Biz Qarabağımıza, mədəniyyət beşiyimiz Şuşamıza qovuşmuşuq. Bəli, tarixindən, ayından, gülündən, ə, ilindən aslı olmayaraq bax bu mövzu ilə bağlı ə, tədbirlər də davam eləyəcək eləyir də yeniləri başlayır, digərlərinə yekun vurulub. Bu tədbirlərdən biri İstiqlal muzeyində Şuşa, Qarabağ'ın dünəni, bu günü və sabahı adlı layihədir. Ə, əməkdaşımız Çərkəz Quliyeva bağlanacağıq. Çərkəz bizə bu tədbirin yekunlaşması haqqında və tədbir haqqında ümumi məlumatları çatdıracaq həmsöhbəti ilə. Sabahınız xeyir Çərkəz. Salam, sabahınız xeyir olsun. Sizin də qeyd etdiyiniz kimi, hazırda İstiqlal muzeyindəyik və bu muzeydə bir sıra layihələr, tədbirlər həyata keçirilib. Bunlardan biri də 3-əyinə həsr olunan Şuşa Qarabağ'ın dünəni bu günü və səbaha adlı layihədir ki, bu layihənin artıq son təqdimatı keçirilib və ümumilikdə bu layihə ilə bağlı ə, məlumatı biz ə, İstiqlal Muzeyinin direktoru Sədi Mirseyiblidən məlumat alacağıq. Salam Sədi müəllim, istəyirdik ki, həmin bu qeyd etdim layihə ilə bağlı bizə məlumat verəsiniz. Salam, sabahınız xeyir olsun. Biz də tamaşaçıları salamlayırıq. Bildiyiniz kimi 2022-ci ilin 5 yanvar tarixində Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin Azərbaycanda Şuşa ilinin ə, qeyd olunuşa il elan etmişdi və bununla bağlı olaraq bir çox mədəniyyət məsələləri kimi Azərbaycan istiqlabımıza aidə bu çərçivədə layihə həyata keçirildi. Hansı ki, adını qeyd etdiniz və bu layihə bizdə iki mərhələdən ibarətdir. 1-ci mərhələdə biz ə, Şuşanın tarixini, mədəniyyətini, tarixi şəxsiyyət larının mətbəxini, milli geyimini özündə əhtiva edən belə desək e, so, e, paylaşımlar edirdi və onlar haqqında e, məxəzlərə istinad edərək məlumatlar paylaşırdıq. Bu məlumatlar əsasən Belçika Muzeyinin sosial şəbəkələrində geniş şəkildə e, nümayiş olunurdu və tamaşaçıların da bu istiqamətdə marağının biz şahid olurduq. Layihənin ikinci mərhələsi isə Deməli, Qarabağın eyni zamanda Şuşanın tarixinin e, toponimlərini, qalalarını, ondan sonra çaylarını vəsait özündə əks etdirən lətifələrdir, əfsanələrdir, rəvayətlər haqqında e, belə rəvayətlərdən ibarət e, video rolliklər hazırlanaraq və sentyabr ayından da bu e, demək paylaşımlar tamaşaçıların diqqətinə çatdırılmışdı və bugünkü gün artıq layihənin son gündür və layihədə sonuncu paylaşım, video paylaşım, tamaşa e, təmaşacılar diqqətinə çatdırıldı. E, təbii ki, bu şüşə ili çərçivəsində bu layihə ilə yanaşıb biz e, Şüşəsən Azadxan adlı e, sərgidə təşkil etdik, hansı ki may ayında və burada Şuşal'dan olan rəssamların e, yaradıcılıqlarında geniş yer verdiyi, Şuşanın tarixini, tarix abidələrini, şəxsiyyətlərini özündə əks etdirən rəsm əsərləri geniş tamaşaçı kütləsi üçün nümayiş olundu. Yəni e, bu tipli layihələr Azərbaycan İstiqlal Muzeyində mütəmadi olaraq həyata keçirilir. E, təbii ki, biz bu şahiliyi ilə bərabər, yəni e, layihəsi ilə yanaşı bir neçə layihəmiz də həyata keçildi və bu layihələrdən biri də bizdə Qəhrəmanlar can verir, yurdu yaşatmaq üçün layihəsidir. Bu layihədə 44 günlü Vətən müharibəsində şəkli zirvəsinə ucalmış şəhidlərimizin əziz xatirəsini yaşatmaq və bədilləşdirmək məqsədilə həyata keçirilir ki, və bu layihə oktyabrında start vermişdi və artıq layihənin 3-cü mərhələsi başa çatıb və biz qarşıçı aylarda və illərdə də bu layihənin mütəmadi olaraq davam etdirilməsini qarşımıza məqsəd qoymuşuq və bu layihənin bir də məqsəhi həyata keçirməkdə əsas məqsədlərindən məqsədlərindən biri də gənclərimiz, gələcəyimiz olan uşaqların vətənpərvər və ruhda böyüməsinə açılmaqdır. Aydındır. Məlumatlar üçün təşəkkür edirik Səid müəllim. Çox sağ olun. Bəli, xatırladaq ki, biz İstiqlal Muzeyindəyik və müsahibim Sədimir Seyibledən şüşə ilə həsr olan layihə ilə bağlı məlumat əldə etdik. Ümidvarlıq ki, bu məlumatlar bizi izləyən tamaşaçılarımız üçün də maraqlı oldu. İndi isə söz sizdədir. Təşəkkür edirik. Çərkəz miniaturları doğrudan da bax bu cür tədbirlər hər birimizi sevindirir və nə qədər çox olsa, nə qədər keçirilsə, bir o qədər də təbii ki, gənclərimizə, gələcək nəsillərə o qədər faydası var.